Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Rasulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Və bugünkü dərsimiz unudulmuş sünnətlər barəsində olan silsilə dərslərimizin 5-cisidir. Və bugünkü dərsin mövzusu namazda salamlar barəsində olacaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə səhih sənədlərlə namazda salamların bir neçə forması barəsində hədislər gəlib çatmışdır. Və lakin ibadət əhli müsəlmanların əksəriyyətinin namazdakı salamların bu formalarından xəbərləri yoxdur. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sünnətləri insanlar arasında yaygın olmadığına görə unudulmuşdur. Və ümumən götürsək, namazda salamların səhih olaraq 4 forması var. Və onlardan birinci forma İmam Əhmədin Musnədində və həmçinin 4 sünəndə, yəni Abu Davud, Tirmizi, Nəsai və İbn Məcənin sünənlərində rəvayət olunan və Şeyx Əlbani rahimehullahın da dediyi kimi bu sənədlər mutavatir səviyyəsinə çatır. Yəni çox saylı sənədlərlə Allah Rasulundan bizə gəlib çatmışdır ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namazda həm sağa, həm də sola salam verərkən Əssəlamu aleykum və rəhmətullah deyərdi. Və təbii ki, bu salamlar barəsində Allah Rasulunun sallallahu aleyhi və səlləmin məşhur olan sünnətidir və insanlar arasında da yaygın olan məhz budur. Və Allah Rasulunun çox vaxt əməl etdiyi də məhz bu olub. Yəni, həm sağ tərəfə və həm də sol tərəfə salam verərkən Əssəlamu aleykum və rəhmətullah demək. Bu, namazdakı salamların birinci formasıdır və salamın bu formasından bayaq qeyd etdiyim kimi ibadət əhlinin əksəriyyəti bilgilidir. Və buna əməl edirlər və insanlar arasında yaygın olan Allah Rasulunun məşhur sünnəti də və Allah Rasulunun çox vaxt etdiyi də elə məhz bu olub. Və burada ikinci bir forma var. Bu forma isə əksər ibadət əhlinin tərk etdiyi bir salam formasıdır. O da İbn Hibbənin səhih əsərində Abdullah İbn Məsuddan, həmçinin Əbu Davudun sünənində Vail İbn Hucur radiyallahu anhumədən nəql olunan bir sünnədir və həmin hədislərə əsasən Peyğəmbər sallallahu aleyhi və səlləm namazda sağ tərəfə salam verərkən Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh, sol tərəfə isə yalnız Əssəlamu aleykum və rəhmətullah deyərdi. Yəni sağ tərəfə və bərəkatuh ziyadəsi, əlavəsi var. Və təbii ki, burada başqa bəzi hədislər də varid olmuşdur ki, o hədislərə əsasən Allah Rasulü həm sağ tərəfə, həm də sol tərəfə Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh deyərdi. Və lakin bu hədislər sənəd yönündən zəif olduğuna görə bunlara etibar edilməz. Və burada salamların üçüncü bir forması da var və bu da unudulmuş sünnətlərdən sayılır. O da İmam Nəsainin sünənində və İmam Əhmədin Musnədində Abdullah İbn Ömərdən radiyallahu anhumədən səhih sənədlə nəql etdikləri hədisdir. Və o hədisə əsasən Peyğəmbər sallallahu aleyhi və səlləm sağ tərəfə salam verərkən Əssəlamu aleykum və rəhmətullah deyərdi və sol tərəfə isə yalnız Əssəlamu aleykum deyərək
bununla kifayətlənərdi. Və nəhayət, dördüncü forma, o da İmam Beyhəqinin Əs-Sünən Kubrasında Ənəs İbn Məlikdən rəvayət etdiyi hədisdir. Və o hədisə əsasən Ənəs İbn Məlik radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yalnız bir tərəfə sağa salam verdi və Əssəlamu aleykum dedi. Sağa yalnız bir tərəfə salam verərək Əssəlamu aleykum dedi. Həmçinin başqa rəvayətdə Ənəs İbn Məlik radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmi həmçinin Əbu Bəkri, yəni öz xilafətində, həmçinin Ömər İbn Xattab radiyallahu anhu məni öz xilafətində salam verərkən, yəni tək sağ tərəfə salam verərək Əssəlamu aleykum dediklərini görürdüm. Bu hədis də dəlildir ki, bəzən sahabələr, həmçinin tabiinlər Peyğəmbər sallallahu aleyhi və səlləmin əməlini, feilini dəlil gətirdikləri kimi Əbu Bakır və Ömərin də feillərini, əməllərini şəri məsələlərdə dəlil gətirirdilər. Və bu da usulda, usul-i fiqhdə ayrıca bir mövzudur. Alimlər müzakirə ediblər ki, Əbu Bakır və Ömər radiyallahu anhumənin ittifaq etdikləri məsələ icma hökmünə girir ya girmir. Və çünki Peyğəmbər sallallahu aleyhi və səlləm səhih bir hədisdə demişdi ki, məndən sonra bu iki kişiyə, Əbu Bakır və Ömərə tabi olun. Və o səbəbdən, bu hədis də səhih hədisdir, bəzi alimlər burayda olublar ki, Əbu Bakır və Ömərin ittifaq etdikləri məsələ şəriətdə hüccət sayılır. Hər bir halda bu, bugünkü dərsin mövzusu olmadığına görə bu mövzunun üzərində durmuram və sonuncu salamın forması ilə əlaqəli həmçinin Əbu Davud Sünənində və İmam Əhməd Musnədində Ayşə anamızdan, möminlərin anası Ayşə radiyallahu anhədən hədis nəql edirlər səhih sənədlə. Ayşə anamız buyurur ki, mən Peyğəmbəri namazda salam verərkən gördüm, üzünü yalnız azacıq sağ tərəfə çevirdi və Əssəlamu aleykum dedi. Bu da namazda salamların bu dördüncü forması da yəni yalnız sağ tərəfə salam vermək və salam verərkən yalnız Əssəlamu aleykum demək, bu da unudulmuş sünnələrdəndir əksər müsəlmanların və demək olar ki, bütün müsəlmanların hətta bilmədikləri və ya bilib də tətbiq etmədikləri bir sünnədir. Və hətta İbn Əbi Şeybə Musannəf əsəri və İbn Əbi Şeybənin Musannəf əsəri, həmçinin Abdurrazzaqın Musannəf əsərləri, bu iki əsərin başqa hədis kitablarından, əsər kitablarından fərqi odur ki, İbn Əbi Şeybə və Abdurrazzaq öz musannəflərində məhz sahabə, tabiin sözlərini, sahabə və tabiinin əməllərini fiqhi bablar üzərində toplamağa səy göstərmişdilər və bu kitabları yazmaqda onların məqsədi də məhz bu olmuşdur. Və İbn Əbi Şeybə rahiməhullah öz musannəf əsərində yalnız sağ tərəfə salam vermək babı, bölümü, yəni adında bir bölüm, fəsil açmış və həmin fəsildə də həm Allah Rasulundan və xüsusən də ki, sahabə və tabiinlərdən çoxlu sayda əsərlər və o əsərlərdən də bir çoxsu səhih və ya həsəndir və təbii ki, içlərində zəif olanlar da var. Əsərlər nəql etmişdilər ki, həmin sahabələr və tabiinlər namazda yalnız bəzən, yəni sağ tərəfə salam verməklə, Əssəlamu aleykum deməklə kifayətlənirdilər. Və təbii ki, bu
sonuncu salamın forması ilə əlaqəli bir məsələni də qeyd etmək istərdim ki, yəni fayda olaraq. Ümumiyyətlə, bilmək lazımdır ki, bu, yəni son qeyd etdiyim hədislər ona dəlalət edir ki, namazda sağ tərəfə salam vermək vacib deyil, sünnədir. Yəni, bu mənada ki, ümumiyyətlə, namazda salam vermək, yəni salamın hökmü rukundur. Namazın ondan çox rukunu var və alimlər ixtilaf ediblər. Bəziləri 12, bəziləri 14, bir çox, bir az deyiblər. Hər bir halda ondan çox rukunu var və o rukunlardan birisi də salamdır. Yəni, namazda salam vermək namazın rukunlarındandır və kim bilə-bilə tərk etsə, təbii ki, namaz batildir və buna da dəlil Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisidir. Namazın başlanğıcı, təhrimi, təkbir, yəni Allahu Əkbər deyərək namaza girmək və onun təhlili, yəni namazın sonu isə təslimdir, yəni salam vermək. Bu hədis dəlildir ki, salamlar namazda bir rukundur və lakin alimlər ixtilaf ediblər ki, sağa və ya sola salam verməkdə hansı vacib və ya hansı sünnədir. Və bəzi alimlər deyiblər ki, hər iki tərəfə də, həm sağa, həm sola salam vermək vacibdir. Və bunu deyən alimlərdən birisi İmam Şafiidir. Və bəzi alimlər isə deyiblər ki, yəni yalnız sağ tərəfə salam vermək vacibdir, sol tərəfə salam vermək isə sünnədir. Və səhih olan da budur. Yəni, bir insan yalnız sağ tərəfə salam versə, bununla namazı tamamlanır və namazdan çıxa bilər sol tərəfə salam vermədən. Çünki sol tərəfə salam vermək vacib deyil, sünnədir və bunun da dəlili bayaqları gördüyünüz və zikr etdiyim hədislərdir və əslində yalnız sağ tərəfə salam vermək nəinki caizdir, hətta bayaq qeyd etdiyim kimi sünnədir. Unudulmuş sünnətlərdən sayılır. O səbəbdən bəzi bu sünnətə də əməl etmək lazımdır və bunun da dəlillərindən birisi cənazə namazıdır. Və məlumdur ki, cənazə namazında iki cür salam verilib namazdan çıxıla bilir. Hər iki tərəfə, həm də ki, yalnız sağa salam verməklə namazı tamamlamaq olur. Və xülasə etsək, son olaraq, deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmdən bizə səhih sənədlə namazda salamların 4 forması gəlib çatmışdır. Birincisi, hər iki tərəfə salam verərək Əssəlamu aleykum və rəhmətullah demək. Hər iki tərəfə. İkincisi, sağa Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh, sola Əssəlamu aleykum və rəhmətullah. Və üçüncü forma, sağa Əssəlamu aleykum və rəhmətullah, sola isə Əssəlamu aleykum və nəhayət sonuncu forma, yalnız sağa tək bir tərəfə Əssəlamu aleykum deyərək salam verib namazdan çıxmaq və doğrusunu Allah bilir. Subhanakallahumma və bihamdik əşhədu ən la ilahə illə ənt əstəğfiruka və ətubu ileyk. İxlasla.com saytı tərəfindən təqdim olundu.